Deməli, JavaScript-də tapşırıqlar üçün biz əlavə vaxt ayırdıq. Düzdürmü? Dedik ki, ən azından 5-6 dərs tapşırıqlardan gedək. Nəticə olaraq da CodeLab-ın C++ kitabında olan alqoritmik tapşırıqları və bir də dedik ki, HackerRank və digər platformalardan tapşırıqlar işləyək. Düzdürmü? İndi nədir? 0-dan 12-yə qədər olan sayları 3'er 3'er artırın və o sayların küplərini Kublarını. ekrana yazdırın. Kublarını. Okey. Kublarını, İndi başlayaq. Necə eləməli? İlk olaraq Məncə 0'dan forma. 12'ye qədər. Bak, başlanğıc ve son qiyməti olan bir dənə nə qurmalıyıq? Dövr qurmalıyıq. Düzdürmü? Dövr qurmalıyıq. Bəli. For bir dəqiqə. Azərbaycan bir dəqiqə bağışlayın. Problem. Hı. For i. Onda Aha. i kiçikdir 12. Düzdür mü? Aha. Aha, i bəli. plus plus. Yox, bir dəqiqə bak. Deyir, 3'er 3'er artırın. Yəni bu nə deməkdir? i İ plus 3. plus bərabərdir 3. Yox, i plus plus. bərabərdir 3. Yəni i'nin qiymətini hər dəfə 3 dəfə artırma, 3 vahid artırmalısın. Və yaxud da belə yaza bilərsən ora. Ged ora alternativ bir dənə variant deyirəm, onu yaz. i bərabərdir i plus 3. Ya da belə yaza bilərsən. İ. i bərabərdir i plus 3. O Yox. elə plus bərabərdir Xeyr, açıqlamasını verir, belə. açıqlamasını verdik. Bəli, doğrudur. Yəni indi bu Yəni səndən belə asılı. variantda yaza bilərik. Hər üç variantda yaz, bu variantda da yaza bilərik. Digər bir dənə də hətta funksiya yazıb o funksiyanın içinə də yaza bilərik. Yəni burada yetər ki i-nin qiyməti hər dəfə 3 vahid 3 vahid dəyişsin. Bəs yaxşı, bir dənə sual verim. Bak, hal-hazırda 3 dənə variant saydınız, düzdür mü? Biri budur. Yox, burada Bildim. variantlar sonsuzdur. Sənin nə qədər yaradıcı ola biləcəyindən asılıdır buradakı Ya, variantların sayı. yaxşı, yaradıcı olmaq mı əsaslı, yoxsa sürətli olmaq mı? İndi Yəni, sürətli qısa bir yaradıcı metodu olmağın tapmaq mı? zaten bak proqramlaşdırmada məsələnin alqoritmini tapmaq, alqoritm dedi ya qaydaları var idi, optimal olmalıdır. Yəni ən optimal alqoritmi tapmalısan. Başa düşdünmü? Bütün variantları bilməlisən və bu variantlar içərisindən ən optimal olanı seçməlisən. Siz nədir mənim maraqlı olan? Bak, bununla da yaza bilərik. Bayaq dediniz ki, funksiyayla da yaza bilərik. Düzdür mü? Aha. Belə deyim, Bununla müsbət yazmaq və daha mənfi cəhəti sürətlidir. var mı? Bununla Yəni, yazmaq daha sürətlidir. Niyə görə? Çünki zaten funksiya özü də bu içərisində bundan istifadə edir. Başa Bura nə yazır? Konsolda. deyir Konsolda ki, çıxacaq üçer sadəcə. üçer Ekran. artırın və hər birinin kubunu ekrana yazdırın. Bəli. Ekran document.write. Aha. Fərq eləməz. Konsola yazdır, hara yazdırırsan yazdır. Nəticə itibariyle yani nəticəni düzgün alasan. Üçer üçer artırın diyen de onda iyi vurulsun, iyi vurulsun, iyi. Xeyr, xeyr. Üçer üçer artırın. İ, Ve pi, i kublarını. bərabərdir. Üçer üçer artırmaq deyəndə o bunu nəzərdə tutur. İ bərabərdir. İ plus 3. Ve Aydın da o sayıların kublarını. bəli. Kubları deyəndə üçer neyin əməlsən? İ vurulsun. Neçə? 3. İ vurulsun 3. Bəli. Xeyr, xeyr. Kub Yoksa o iyi deməkdir. yoxsa iyi vurulsun, iyi vurulsun iyi. Bəli, belə də yaza bilərsən ya da məhz nöqtə PVD də yaza bilərsən. Necə? Belə. Mat nöqtə PVD povda pov özür istəyirəm. Düz çıxartdı, düz çıxartdı. Pov. Aç bağlayırsan i'nin vergül 3 3 üstü qüvvəti 3. Bu nə pov nə idi? i'nin üstü 3 demək deyil burada. Birinci arqument, ikinci arqument. Düzdür. Belə də yaza bilərsən, hasil də tapa bilərsən. Hər ikisi doğrudur, amma vurulsun 3, vurulsun i, vurulsun i, vurulsun i yazmağın daha məntiqlidir. Çünki nəyə görə? Zaten bu da öz daxilində yenə də digərini istifadə edir. Bunu koyayım bir tanesini de al. Onu da yazım. Onu alman lazım komente. Birini belə deyək də al komment. Axırıncı vurma artıqdır. İ'nin axırıncı i'dəki indən sonraki vurma artıqdır ya. Bir tane girip baxaq. Aha. 27, 216, 729. Çıxartdı mı? Üçün Bəli. kubu. Tamam, növbəti. Onu alırıq kommentə bir dəqiqə. Növbətidir. Verilən n dənə sayının toplamını hesaplayın. Əla.
Verilən n dənə sayının toplamını hesablayın. Deməli istifadəçidən bir ədəd n alacaqsan. Həmən o var n n bərabərdir. Aha. Aha, var n bərabərdir. İndi məsəl üçün verək tutaq ki 5, 6. Yəni user istəsən bunu promptla da ala bilərsən. İstəsən necə eləyə bilərsən? Promptla da olmaq olar. Başqa? Aha, başqa da belə yaza bilərsən də birbaşa. Başqa da belə yaza bilərəm. Aha. Gə belə yazaq. Promptla yazmaya ehtiyac var. Belə deyim, biz əvvəl eləmişdik onu, bundan eləmişdik sözün açıq. O vaxt 10 təyin eləmişdik. İndi siz sizə gəlin promptla eləyək. Elə. Tamam. İndi bir şey deyim, promptdan dəyər, gələn dəyər nədir? Promptdan gələn dəyər stringdir, düzdür mü? Onu nəyə çevirmə? Biz indi burada dövrlər filan, riyazi hesablama eləyəcəyimiz üçün o promptdan gələn dəyəri bir də nəyə çevirməliyik? Bir də integerə. Okey, çevir integerə. Deməli, birinci parse int yazırsan. Parse intin içinə prompt yazırsan. Parse int. Aha. Nə deyirsən? Deyirsən ki, parse intin içərisinə göndər promptu, düzdür mü? Promptu, aha, bir dənə də. Yazırıq nə? N-i təyin edin. N-i. Heç yazma, elə N yaz kifayətdir. Yəni, ona niyə vaxt etirirsən? Aha, şu. Sonra nə var? For açırıq, dövr açırıq. Bəli. Dövr açırıq. Let. Ay, sağ. İ bərabərdir. Sıfır. Düzdür mü? Sıfır. Bir dəqiqə. Sonra i. Aha, burada ki, n nəsə rol oynayır. Deyir ki, n dənə sayı deyir də. Yəni, istifadəçidən n dəfə bir dənə, n dəfə ədəd alacaqsan. Yəni, 5 yazsan, 5 dənə ədəd alacaqsan. 3 yazsan, 3 dənə ədəd alacaqsan. Düzdür mü? Bu da nə deməkdir? İ kiçikdir, n olmalıdır də. İ kiçikdir, n. Aysa. Sonra bir dənə eynəməliyik. İni də hər dəfə bir vahid artırmalıyıq, bloku açmalıyıq. Sonra istifadəçidən bir dənə simvolik dəyər almalıyıq. Konstantla xeyr. Let. Let. Aysa. Temp. Yəni keçici dəyər olması üçün temp qoyadım. Bərabərdir. Yenə bu dəfə də bax, sayı deyirsə, burada sən parse int eləyə bilərsən, riyazi hesablamada. Amma toplama olduğu üçün parse float eləməyin daha yaxşıdır. 2, 3 tam 10'da 5, 4 tam 10'da 5 deyəndə tamlar itməsində, düzdür mü? Aha. Parse float nə deyirik içərisinə? Deyirik ki, i. Ədədi... Yo, i yo, demirik. Yo. Deyirik ki, ədəd daxil eləsin. İstifadəçi deyəcək ki, ədədi daxil edin. Birinci ədədi, ikinci ədədi, üçüncü, dördüncü ədədi daxil edin. Başa düşdün? Okey, təbii ki. Burada elə bir istifadəçidən n dəfə ədəd aldıq. Bir dənə əli şəsal görünə göstərir. Misal 2. Bu işləməz, bu dəfə refresh olunmalıdır sonra. Çünki leave serverdir, o bayaqları dayandırır. Bax, yaz oraya 2. Bax, yaddaşa vermirsən mi? Bəli, bəli. N-i verik 5. Yəni, yolunda getməyən bir şeylər var. Nəhsə var. Parse float, yox. Parse float-ın içərisində bak, prompt yazmamısan axı. Niyə silirsən ki? Kənarından əlavə elə gəlsin. Aha. Hələ də daxil edin. Bir dəqiqə. 5. Qoy. Bıraq. 5. Bir dənə 5. Nə oldu? Sonsuz sayda gəlir. Yox, sonsuz sayda gəlməyə, 5 daxil elədin. Sən N-i 5 daxil elədin. N-i 5 dəfə də səndən, 5 dəfə də ədəd alır da səndən. Düz deyil ki. Məsələnin şərtini anlamışsan sən. Bir dəqiqə, birinci məsələni anla. Məsələni anlamayıbsan deyə neyin ədəyimizi bilmirsən. Məsələni anla. Nə deyir? Deyir. Bir oxu məsələni. Verilən N dənə sayının, N dənə sayının toplamını hesablayın. Düzdür mü? Bu da nə deməkdir? Aça bilərsən, nə deyir bu? Yəni, misal üçün, n dənə sayını, misal üçün, 2 dənə 5 daxil eləyərəm, 5, 3 dənə 5. 2 dənə 5 yox, 1 dənə 5 daxil eləyərəm, 1 dənə 3, 1 dənə 7. Aha. Yəni, burada n neçədir? 3-dür də, düzdür mü? Bu bilsən nədir? Deyir ki, verilən 3 dənə ədədin cəmini ekrana qaytaran proqram yazın. Yəni, bu nə deməkdir? İndi biz n qoyba orada. O n-i biz özümüz əllə daxil edəcəyik. 3 desək, 3 dəfə dəyər alacaq istifadəçidən, onu cəmləyəcək. 5 desək, 5 dəfə dəyər alacaq, 5 dənə. 5 dənə dəyər alacaq istifadəçidən, onu cəmləyəcək. Başa düşdün necə? Aha. Elə bir bilsən nəyə bənziyir? Mən sənə deyirəm ki, ürəndə 5 dənə rəqəm tut.
Sən tutursan, yox. Deyirəm, indi o 5 dənə rəqəmi bir-bir mənə denə. Sən də deyirsən. Məsələn, deyirsən 7, 18, 56, 94, 43. Mən də deyirəm ki, cəmi filan şey. Başa düşdün? Konsolda göstermir axı. Konsola yazmamısan axı göstərədə. Yazmısan mı? İyi. İyi var orada. Bəli var. Let me İğne yoktu. için. Yo iğne için de orada. Yo bir dakika iğne için de orada. Bir tane iğne bana dene. Bir dakika. Meselen hala da anlamamışsan. Düzdü mü? Aha. Meselen bak. Meseleni anlamamışsan sen hiç vaxt ona hali yazabilmemsen. Bilmezsen. Gel bir tane hali yazaq. Hali yazandan sonra belki meseleni anladın. Oldu mu? Aha. Anlamasan yeni izah eləyərik. Bir dənə yuxarıda var en yazıbsan. Ne var en'dən sonra bir dənə s təyin elə. Burada aşağıda Ay sağ. Hı. S beraber Bərabərdə ne? 0. Bərabərdə 0. Aha. İndicə konsol.loqu sil yerinə yaz. S plus bərabərdə temp. S plus beraberdi. Temp. Aha. Hı. İndicə for bitəndən sonra da yaz ki, konsol.log s. For bitenden sonra da yazım ki. Bura. Sola. Hı-hı. Log S. Hı-hı. İndi bir dənə proqramı indi bir dənə işə sal. Ve. İndi bir dəfə düzgün işləməyəcək. Ha, tamam. İndi işə sal. Aha. Saldın mı? Deyir Aha. eni təyin elə. Bir dənə en Aha. təyin. En bilirsən de 5. nədir? Neçə dənədədir cəmləyəcəyi göstərir bu sənə. Başa düşdün? Səndən Ha. elə bir en bilirsən nəyi soruşur? Deyir mən neçə dənə ədəd alacağım istifadəçidən? Onu soruşur. Aha. Başa Aha. düşdün? Sən nə dedin? 2 tane. Okey. Vur. Deyir Ədəd ədədi daxil. daxil edin. Bu nə deməkdir? Birinci ədədi Birinci daxil edin. ədəd 3. 3. Daxil elədin. Okey. İkinci ədəd Ədəd 4. 4. Aha. Vur. 7. Bildin neynədi? Aha. Səndən bir dənə say istədi. Dedin 2 dənə ədədi cəmləyəcəm mən. Başa düşdün? O da Aha. neynədi? 2 dənə ədədi cəmləyəcəyi dediğin ona. Düzdür mü? Aha. O da dedi birinci ədədi yaz. Sonra dedi ikinci ədədi yaz. Ha, indi Sonra saldım yazdığın o ben. iki dənə ədədi cəmlədi. İndi ora 5 dənə ədədi cəmləyəcəm desən, o səndən 5 dəfə ədəd alacaq, onları cəmləyib ekrana verəcək. Başa düşdün mü? Bəs niyə orada var es niyə təyin elədiniz? Var es bərabər sıfır. Bax, Onu niyə təyin bura elədiniz? nədir? Bax, istifadəçiyə sən burada 3 təyin elədin, düzdür mü? 3, düzdür. Birinci dəfə Aha. 3 göndərdin də. Mən apardım, Aha. dedim ki, S-in təzə qiyməti artıq S plus 3'dür. Yəni nəyə bərabərdir? 3'ə bərabərdir. Üçə. Düzdür mü? Aha. Sonra Aha. ikinci səfər dedin ki, sən 4'dür qiyməti. Düzdür mü? Mən de Aha. dedim ki, S'in təzə qiyməti 3 plus 4'dür. Yəni hər dəfə alan kimi apardım, S'dən onu topladım ki, cəmi özümdə saxlaya bilim də. Aha. Başa düşə bildin mi? Yəni Bəli. cəmi alma, hər dəfə aldığım ədədi neynəmək üçün? Köhnə Aha. qiymətlərlə cəmləmək üçün bundan istifadə etdim. Bir tane sual verin. Bayağı Buyur. dediniz ki iyi orada nədir? İ nədir? Ha, İ'ni mən səndən indi soruşam. Bu İ İ nədir? iterator'du da. İ Aha. Nə işə iterator. yarayır? Məqsədi nədir? Məqsədi sənin Aha. istifadəçidən neçə dəfə ədəd alacağını təyin etməkdir. Başa düşdün mü? Aha. İstifadəçidən n deyib sənə 5. Mən Aha. deyirəm i'ni başla 0'dan. Sonra i olsun 2. Sonra i olsun 3. 4 olsun. 5 olsun. i 5 olanda dedim ne olsun? Dayansın. Başa düşdün mü? Bildin? Ben. Aydın da. Okey. Keç. Sual var mı buraya bağlı? Evet. Evet. Bəzən olur təzə başlayanda məsələn həllin yazandan sonra anlayırsan. Ona görə. Aha. Hə. Tak. Üçüncü. Yazır ki, for döngüsü kullanarak kullanıcının girdiği değerin faktöriyelini bulan program yazınız. Aha, faktoriyalın tapan proqram. Yaza biləcəksən mi? Faktöriyel. Faktoriyal nədir bilirsən?
Faktoriyal Məsələn, bax, yuvarlanır. 5 faktorial deyəndə gəl yazı tərəfini izah edin. Bu nə deməkdir? Aha. 1 vurulsun 2, vurulsun 3, vurulsun 4, vurulsun 5 deməkdir. Aha. Aydındım. Yəni, verilən neçə faktorial deyilirsə, əgər 6 faktorial deyilsə, 1-dən 6-ya qədər olan ədədlərin hasilidir. 10 faktorial deyilsə, 1-dən 10-a qədər olan ədədlərin hasilidir. Başa düşdün mü? Burada necə cəm alırdıq? Bu da hasildir. Onda yenə var bərabərdir. N təyin edirsən yenə. Təbii ki, təyin elə. N. Yenə parsintlə. Təbii yuxarıdakı ki, kimi. Başqa necə ola bilər? Yenə də parsint nəyə görə? Çünki sən orada dövr quracaqsan. Dövr quranda parsint mütləqdir. Çünki nəyə görə? Float üzərindən, string üzərindən dövr qurmaq çətindir. Olmur hətta. Parsint. Nə yazım? Yenə ədədi daxil edin. Təbii ki, də. Yəni, neçə faktorialı tapmaq istəyir? 5 faktorialı. Tutaq ki, oraya 5 faktorial. Aha. Gəldi bura. For. Düzdür mü? Let i bərabərdir. Aha. 0. Düzdür mü? Sonra. Yazana. Düz deyil, amma yaz. Yaz, yaz. Yaz, deyəcəm. Yaz, yaz. Fikirləşmə, sən bildiyin kimi yaz, sonra deyəcəm. O səhv axtarmı orada. Səhvi görməyincəyə qədər sən onun fərqini vara bilməzsin. Okey. İndi nə etmək lazımdır? Hər dəfə, hər dəfə. Bu nə deməkdir? İ bərabərdir birinci nə olacaq? Sıfır, düzdürmü? Sıfır. Sonra, sonra nə olacaq İ-nin qiyməti? Bir, düzdürmü? Sonra aha. İ-nin qiyməti nə olacaq? İki. İki. Sonra nə olacaq? Üç. Üç, sonra dört, nə olacaq? Beş, altı, beş. Məsələn, mən ora beş təyin eləmişəmsə eyni. Beş olacaq mı İ-nin qiyməti? Bəli. Xeyr, beş olsa girib yox. Blokun içi işləməyəcək axı. Bəli, bəli, işləməyəcək. Deməli, nə etmək lazımdır? Amma bizə lazımdır 5 faktorialda hasil olaraq 5-dir istifadə olunur. Düzdür mü? Ay, sağ ol. İndi yuxarıda bir dənə simvolik F təyin edirik. Yenə. Yadında saxla. Faktorialı hər dəfə saxlamaq üçün simvolik bir dənə F. Var F bərabərdir. Aha. Sıfıra. Sıfıra yox, 1-ə. Niyə sıfıra yox, 1-ə? İndi deyəcəm sənə. Aha. Aşağıda da forun içərisində də yazırıq ki, F vurulsun bərabərdir İ-yə. F vurulsun bərabərdir İ-yə. İ-yə. Bu nə deməkdir? İndicə görək nə deməkdir? Aşağıda da, aha. 110-da da for bitdikdən sonra da konsola yaz ki, məsəl üçün, N faktorial bərabərdir, belə deyək də, F-ə. N? N faktorial nida ilə işarə olunur. N faktorial, məsəl üçün, oraya yazılsın 5 faktorial. Başa düşmədi. Template literal at. N-i yaz. N-dən gələn qiymət oraya yaz. N-dən gələn qiymət isə 5. Elə yazılmır. Axı, nə bilirsən 5? Mən sabahlar oraya 10 daxil elədim. Necə olacaq bəs? Aha, N. Elə mi yazırlar? Bilir. Template literalın içərisində dəyərlər necə yazılır? Belə. Təbii ki. Aha, N. N. Düzdür mü? Aha. Çıx indi blokdan çıx içə yaz. Aha. Nida bərabərdir. Nida. Yəni nida əslində e. faktorial deməkdir də. Bərabərdir. Aha, nida bərabərdir. Aha. F-ə. F-in qiymətinə. F-ə. Hazır mı yazılır? O F-i eləncilik string al, string götürməyəcək F-i. Yenə belə. Səncə? Elə olmalıdır mı? Bəli. İndi bir dənə simulyasiya eləyək vəziyyəti, sonra keçək. Aha, ədədi daxil edin. Yox, dayan, tələsmə. Cavab sıfırdır onun. Niyə görə? Yaz, yaz. No, okey. İndi səbəbi deyəcəyim niyə. Niyə belə? Aha. İndi gəb elə eləyək. F-in qiyməti 1-dir. Düzdür mü? Aha. Düzdür. Bəli. Gəldi burada belə bir şey elədi. F bərabərdir 1. Gəldi, İ-ni təyin elədi 0, düzdür mü? İ-ni mən tutaq ki, bunu yazmışam 4, düzdür. 4, düzdür. Ha, 4. Gəldim, İ bərabər neçə oldu? İ bərabərdir 0. Aha, İ bərabərdir 0, yox. F-in təzə qiyməti nə oldu? 0 vurulsun 1, düzdür mü? 1 vurulsun 0, düzdür mü? 0. Düzdür, F-in qiyməti oldu 0, yox. Sonra i bərabərdir 2. Blokun içərisi icra olundu. Yenə f-in qiyməti nə oldu? İ bərabərdir 2. Yenə f-in qiyməti oldu. Deməli, 2
Aşağıda da 107'de gəlir 2 vurulsun 1 o denir 2 2'de. vurulsun 1 hardan geldi de görüm hələ. Yo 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 əvvəlki qiymət. F-i bir təyin eləməmişik. F-i bir təyin eləmişik amma gör hələ onu da təzədən başlayırıq sən özün denən. F-i bir təyin eləmişik, düzdürmü? Bəli. Aha. Gəldi. F-in i-nin qiyməti nə oldu? 0. Burada F-in qiyməti nə oldu? Ha, F-in İ'nin kıymeti 0'dı. Burada E'nin kıymeti oldu 0'da. Bir İ beraberdi. E, F beraberdi. F vurulsun 0. F ne beraberdi. Oldu? F vurulsun İ. Yerlerde 0. 0. Tamam. Aha. Növbəti. Sonra ne oldu? Uyda. Hele oldu 0 olsa demeli 0'a vurula vurula gedir da yine. Demeli hardadır səhv. Səfardadır. Səfardadır. Biz orada İ'ni 0 təyin eləmişik. 0 yox 1 təyin eləsək. Lap yaxşı olar. Tabii ki. Başda indi. Bir qoy elə. İndi debugger. Debugger mən sənə deyəsən demişəm, amma bir də deyərəm. Debugger. Refresh elə. Proqramın necə işlədiyini göstərmək üçün. Refresh elə işlət. Aha. Nə yazım? Tox ki, yazım 4. Düzdür 4 mi? Faktorial. Bəli. Mən heç yaza bilmirəm ki. Ay yazdım. 44 yazma, çökəcək. 44 tamam. Çox böyük. 4 faktorial bərabərdir 2. 1 vurulsun 2. 2 1-in 2, düzdür mü? 2 3-ün 6, 6 4-ün 24. Doğrudur mu? Deməli 1 vurulsun, 2 vurulsun. Deməli 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, 4 elə olur da. Bəli. Ha, faktorial bildim ha. Ha. Peki. Ha, ona İncə... görə deyirlər faktorialı hesablayan proqram yaz deyəndə ona görə bu belə sadə bir şey yaz. Təbii ki. Əslində faktorial mürəkkəb əməliyyatdır, çox mürəkkəb. Bura bir dənə debug yaz, va bura. Amma bu qəbul olunur da yəni. Qəbul olunur yox, elə budur faktorial. Prosto başqa məsəl, digər hard belə deyək də hissələri var onun. O işe növbət mərhələlərdə. Həm də o JavaScript-də heç ehtiyac olmur. O C++, Python kimi dillərdə lazım olur. Tamam, indi işə sal. Nöqtə vergül qoy. Bu nədir? Proqramı debug etmək üçün. Debug bilirsən də nədir? Buglardan təmizləmək üçün. Yəni, harada buglar var onu görməyin üçün. İstifadə olunan operator, keyword-dür. Yəni, proqramı addım-addım işə salır. Yo, tələsmə. Baba, biraz buranı böyük. Çək buranı biraz böyüsün. Tamam. Okey. Va indi buradan bir dənə next var. Görürsən mi? Tamam. Gəldi va, görürsən nə oldu? Va. Gördün nə oldu? Gəldi burada dayandı. İndi bir dənə də next var. Addım addım gedir. Səndən ədədi istədi, yaz ədədi. Gör sonra nə olur? İkinci halda nə olur? Yenə next vururam. Yox, okey. Təbii, okey vur. Sonra bir dənə next vuracaqsan. Gəldi düşdü bura, görürsən? Aha. Aha. İndi keç, indi keç. Burada hətta ədədlərin üstünə əlvi qoyub, bax indi gətir i-nin üstünə belə kursoru qoy. Görsən hara gəldi? İ-nin üstünə qoy kursor. Yo, göstər də burada birdir zaten. Keç bir dənə x vur. Addım addım proqramın icrasını görürsən. Yo, bir dənə x-di bu. Görsən tez-tez vurdun. Çox tez-tez vurma. Gördün nə oldu? Aha. Buranı icra elədi, sonra keçdi şərti yoxladı, sonra gəldi buranı icra elədi. İndi bir də next-di bu. Gəldi, çox tez-tez qurdun sən. İki dəfə vurma, bir dəfə vur. Bura gəldi, sonra şərti yoxladı, gördün mü? İndi bir dənə F-in üstünə kursoru gətir, görək nə saxlayır. Bura. F-in üstünə. F-in üstünə də, düz F-in üstünə, bax burada. Görürsən F-in qiyməti nədir? Gördün mü F-in? 2 deyil, 1'di yaxı. Ha, F'in qiyməti 1'di. Yo, aşağıda gəldin üstünə, blok şey var o. Burada F'in üstünə gəldin. Bərbər gəldim. Aha, nə oldu? F'in qiyməti nə göstərir? 1. 1, düzdür mü? Növbəti indi vuranda, növbəti mərhələni vuranda gör nə olacaq, hara gedəcək. Proqramın necə işlədiyini tutmaq üçündür bu. Başa düşdün mü? Yəni, bir-bir harada xətanın baş verəcəyini görmək istəyirsənsə, bir-bir keçməlisən. İnə oldu, harada dayandı. Yəni, proqramda xətaları görmək üçün biz debugger-dan istifadə edirik. Bax bundan. Aydındır mı? Yəni, məsələn, kodu yazmışam, bir yerdə ilişmişəm. Tapa bilmirəm. Bəzən baş o qədər yorğun olur ki, tapa bilmirik. İşte xəta hardadır. Bildin necə? Həmin anda şübhələndiyimiz yerə debug-ı qoyuruq, ya da ki, xəta verdiyi yerə debug-ı qoyuruq və deyirik ki, hardadır problem? Onu tapaq. Bildin mi? Aydın da. Və bu cür addım-addım incəliyə görürük ki, hardadır? Dəyərlər hardadır? Problem hardadır? Başa düşdün mü?
Aha. Sonra next vurmaq üçün de, eğer bir dəfə tapdıqsa xətanı, buradan bir dənə next eləyirik o play-in üstündən. İşte o bir dəfəni axıra gedir bir də proqram. Bir dənə play vururuq, Neyi şu. vururuq? Bəli. Şu, bitti. Proqram getdi axıra, cavabı sənə konsola yazdırdı. Bildin mi? Nə? Debug'ı başa düşdün, nə üçündür? Bəli. Tamam. Gidin indi şey. O debug'ı oradan al komentə. Yani ümumiyyətlə, çalış debug eləməyə, proqramı debug eləməyi özün həmişə tətbiq elə. İlişdiyin yerlərdə tətbiq elə. A, görün məsəl üçün, görün i-nin qiyməti. Heç sən, sənə maraqlı olmuşdu mu? For necə işləyir, while necə işləyir, break necə işləyir, continue necə işləyir? Bunların hamısını görmək üçün debug'dan istifadə eləyə bilərsin. Aydındır? Tamam. Tamam. Növbəti. Deməli. Geldi oraya. Aha. Nedir? Bir de gidiyordum. Der ki, 1 ile 5 arasında sade sayıları, sade ədədləri göstərən proqram yazın. 1 ile 500 arasında. Onda deməli. Sadə ədədlər hansı ədədlərdir? Qalx şey, belə olur da. Bir də mən şey deyim, hər ehtimal bax. Onu əvvəllər if-lə göstərirdik. If-lə eləyəndə nə tərirdi? If n bir dəqiqə hanı modul. Əba bir dəqiqə stoy. Əzbər getmirlər. Alqoritmləşdirmədə əzbər deyilən bir şey yoxdur. Məntiqi anla sonra. Şeyə sadə ədədlər hansılardır? Sıfıra qalıqsız bölünən, sıfıra qalıqlı bölünən sadə ədədlər. Mürəkkəb ədədlər. Yox. Sadə ədədlər. Bax, deyirəm. Bölənlərinin sayı 2-dən çox olan ədədlər sadə ədədlərdir. Bu da nə deməkdir? Yalnız özünə və 1-ə bölünən ədədlər. Bax, yəni 1 və özündən başqa heç bir ədədə bölünməyən ədədlər adlanır nə? Mürəkkəb ədədlər. Yəni sadə ədədlər yalnız özünə və nəyə bölünməlidir? 1-ə bölünmə. 1-ə bölünmə. Başa düşdünmü? Və yaxud da belə deyirik. Bölənlərinin sayı 2 olan. Yəni bu nə deməkdir? 2-2-dir də, yəni biri özüdür, biri də 1-dir. Düzdürmü? Bölənlərinin sayı 2 olan ədədlər nədir? Sadə ədədlərdir. Aydındırmı? Başa düşdün? Aha. Onda deməli biz 2 dənə funksiyaya, burada 1 dənə funksiyaya yazmalıyıq. Birinci 1 ilə 500 arasındakı ədədlərdən söhbət gedirsə bu heç okeydir. 1 ilə 500 arası deyilsə, başlanğıc var, son var, orada for olacaq. Düzdür mü? Biz birinci tapmalıyıq ki, verilən hər hansı bir ədəd, yəni n ədədi verilibsə, bu n ədədi sadədir mi, yoxsa mürəkkəbdir mi? Sadədirsə, deməli nədir? Sayı ekrana yazacaq, sadə deyilsə ekrana yazmayacaq. Düzdür mü? Aha, if-dən də deməli istifadə edəcəyik. If-dən, indi o if hələ ki, biz birinci bağ alqoritmi qurmalısan, sonra if hələ çox var. Kodlaşdırma, yəni deyirəm, bax, hər kəsin təzə başlayan elədiyi səhv budur. Sırazı koda qaçır. Kod yanlışdır. Birinci, biz dediyə axı, məsələnin həlli üçün nə lazımdır? Birinci sualı başa düşməlisən. Başa düşmədiyin ən sadə belə məsələni həll eləyə bilməzsən. Sualı başa düşməlisən. Sonra onu beynində riyazi modelini çıxartmalısın. Sonra onu alqoritmləşdirməlisən, sonra kodlaşdırmalısın. Aydındır mı? Yəni birinci başa düş, sonra riyazi model, kodlaşdır, alqoritmləşdir və kodlaşdır. Sualı başa düşdün mü? 1 ilə 500 arasındakı sadə ədədləri göstərən proqram. Okey, başa düşdün? Aha. Tamam. İndi bu proqramı yazmaq üçün bizim verilən aha, hər hansı bir ədədin, gəl belə eləyək, 1 ilə 500, 1-dən 500-ə qədər orada bir dənə dövr qur. Necə eləyəcəksən? Qur. Birdən 500-ə qədər düzdür mü? Let i bərabərdir. İ bərabərdir 5, 0. Yox, 1. Düzdür mü? İ kiçikdir, bərabərdir 500. İ plus plus. Aha. Belə? Təbii ki. İndi bax. Bizim bir dənə əgər funksiyamız olsa. Fərz eləyək, bizim bir dənə funksiyamız var. Yaz bura. Sadədirmi? Elə Azərbaycanca yaz. Aşağıdan bir dənə funksiya təyin elə. Adını qoy sadədirmi? Buradan? Ha, aysa. Function təyin elə. Adını qoy belə deyək də. Sadədirmi?
Elə bax, beləncilik qoyardım. İçeriye bir tane argument gönderirsen, gönderilen argument sadedirse bize true cevabını qaytarır. Gönderilen argument sade değilse bize false cevabını qaytarır. Bildin necə? Is number, Gönderilen is float, bildin belə bu kimi, belə deyək də. Aha, gönderilen Başa düşdün mü? Aha. Tələsmə. Gönderilen. Bu sadedir mi adlı funksiyamız var. Bu Aha. funksiyanın içerisinde mən indi for'un içerisinde bu funksiyanın içerisinde iyini göndersem. Eğer i sadedirse, bak bura bir tane if koysam. Bura bir tane koy if. If koy bura bir tane. If sade dirimi funksiyasının içerisine gönder iğni. Yani o if'in içerisinde sade dirimi funksiyasını çağır. Yok. Sade dirimi funksiyasının içine gönderim iğni. Ben gör ne dedim? If'in içerisine sade dirimi funksiyasını çağır. Onun içerisine iğni gönder. Ya if'in içerisine sade dirimi funksiyasını çağır. Çağır onu da içine göndereyim. Belə. Aha. Ha. Blok if'in blokunda yaz ki console.log i. İndi bir dənə buranı bir dənə anlayaq. Görək biz burada nə yazdıq. Console.log i. Mənim sadədir funksiyam bab bu cür işləyəcək. Əgər göndərilən argument sadədirsə true cavabı qaytaracaq. Sadədirsə false cavabı qaytaracaq. Bura qədər okey. Aha. İndi nə edirik? Mən də burada belə bir şey dedim. Dedim ki, əgər i-ni burada al, göndər bunun içərisinə. Yəni nəyin içərisinə? Sadədirmi funksiyasının içərisinə. Buradan Aha. true cavabı gələrsə i-ni yazdır ekrana. Yəni buradan true cavabı gəlirsə nə deməkdir? İ sadədir deməkdir. Düzdür mü? O demək deyil. Deməli bəli, bir dənə bəli. Mənim nəyim qaldı? Bir dənə qaldı bu funksiyanın içərisini yazmağım. Yəni A-nın sadə olub olmadığını müəyyən eləməyim. Düzdür mü? Aha. Düzdür. Aha. İndi. Hə, bura qədər okeydir. Bunu başa düşübsənmi dəqiq? Aha. Yəni bir dənə Demə. Funksiyam var. Bu funksiya Aha. əgər göndərilən i-nin sadə olub olmadığını tapacaq. İ sadədirsə onu ekrana yazacaq. Sadə deyilsə də heç nə eləməyəcək də. Başa düşdün mü? Aha. Başa düşdün bunu? Bəli, bəli. Bu gövdəsini yazsaq. Göndərilən A-nın, yəni i-nin sadə olub olmadığını müəyyən eləyən bura bir dənə gövdə yazsaq, məsələni həll eləmiş oluruq. Yəni mən uje funksional proqramlaşdırmaya keçdim. İndi gəl indi yazaq. Görək, hər hansı bir ədədin sadə olub olmadığını tapmaq üçün onun Aha. bölənlərinin sayı 2-dən çox olmalıdır. Düzdür mü? Aha. Düzdür. Düzdür. Bölənlərinin sayı 2-dən çox olmalıdır. Təbii ki Aha. də. Bölənlərinin sayı 2-dən çox olmalı deyil. Aha. Çünki nəyə görə 2-dən çox olmalıdır? Deyə bilərsən mi? Deməli, bir özüdür. Aha. Bir özünə bölünür, bir-birə bölünür. Şu da başka heç nəyə bölünməməlidir yaxı sadədir. Aha. Bir özünə bölünməlidir, bir də birə bölünməlidir. Başka heç nəyə bölünməməlidir. Bəli. Şaşırdın mı? Aydındır. Onda şaşıra bildin. Bəli, bəli. Onda şey, o function içində... İndi aha, function içərisində gəlirik, bir dənə count adlı dəyişən təyin edirik. Let, yəni bölənlərinin sayını. Yəni bir ədəd let, count bərabərdir. Bu bölənlərinin sayıdır. Neçə olur? Başlanğıcda sıfır. İşimiz yoxdur. Başlanğıcda sıfır. Əslində bir də eləyə bilərik, o bizdən asılıdır. Amma indi mən başqa bir şey eləyəcəm. Yazırıq. Bir ədəd deyindi, for qururuq. For. Let i bərabərdir. Neçədən? Bir i bərabərdir. Birdən. Düzdür mü? Aha. Çünki birdən başlayacaq bölə-bölə yaxı. Düzdür mü? Aha. Birdən neçəyə qədər? A-nın özünə qədər. Yəni i kiçikdir, bərabərdir A. Bərabərdir A. Okey. Düzdür mü? I plus plus. Əgər Aha. indi şərt qoyuruq. If if verilən A ədədi i-yə tam bölünürsə count-u bir vahid artırır. Yəni bölənləri bir dənə bölən tapdıq deməkdir. Düzdür mü? A ədədi i-yə tam bölünürsə. Bu da nə deməkdir? Ecru yoxlaya bilməzsən. A ədədinin i-yə tam bölünməsi bu deməkdir ki, A-nı i-yə böləndə qalıq sıfır alınsın. Başa düşdün mü? Belə eləyə bilərəm onda. Zaten belə eləməlisən. A-nın i-yə qalığı. A nə? Bağ, hər hansı bir ədədin, hər hansı bir ədədə tam bölünüb bölünmədiyini tapmaq üçün neynəmək lazımdır? Onun həmin ədədə bölünməsinə alınan qalığı tapmalıyıq da, düzdür mü? Qalıq sıfırdırsa, düzdür. Aha.
Deməli nə deyir? Həmən ədəd tam böldür. Nə yazırsan ora? Yazırsan ki count plus plus. Düzdür mü? Tam Count. bölündürsə count artırmalısan da düzdür. Aha. Düzdür mü? Başa düşdün biz burada nəyin ədik? Aha. Nəyin ədik? İzah elə nə? Deməli count sıfırdır, düzdür mü? Birinci Aha. ələ count sıfırdır, düzdür. Aha. Deməli i artır. Birinci i'nin qiyməti olur 1. Aha. Yox, gəldi 2, düzdür mü? Aha. Bir dəqiqə. A-ya bölünür i, i a-ya bölünür. İ a-ya Allah. bölünür deyilən bir şey yoxdur Ya mənim a fikrimdə. Bir i-ya dəqiqə an tələsmə. aha. Bax, tutaq ki i-nin qiyməti 4-dür. Bax, Aha. mən i-ni 1-dən 2, 3 və 4-ə qədər olan bütün ədədlərə bölürəm. Yəni 4-ü bölürəm hər birinə bularım. Baba, görürsən? Aha. Başa düşdün mü? Aha. Başa düşdün? Bəli, bəli. Bax. Böldüm bunların hər birinə. Qalıq nədir? 0, düzdür mü? 0. Aha. 0-dirsə count artırdım. Count nə oldu? 1, düzdür mü? 1. Aha. Düzdür. Sonra Aha. 2-yə bölünür mü? Bəli. Qalıq nə Qalıq oldu? 0. 0. Count nə oldu? 1. 1 niyə oldu ki? Count bayaq 1 idi. İndi nə oldu? Ha, indi 2. 2, düzdür mü? Sonra 3-ə bölürəm, bölünür. Qalıq 1-dir. 0 deyil ki. Xeyr, Count-a 1-dir. dəyirəm. Count nə Xeyr. oldu? Count 2-dir də onda hələ də. Düzdür mü? Aha, count 2-dir. Aha. Burada nə oldu? Orada da 0, qalıq oldu 3. Qalıq olmadı 3. Count oldu 3. Yox, count oldu 3. İndi mən count-a baxıram. Əgər count 2-dən böyükdürsə, nə deməkdir? Bu mürəkkəbdir. İndi if qutarandan sonra, baba, if qutarandan sonra yoxlamalıyam. If. Bir də if. For qutarandan sonra yazıram bir də. If. Bura. Təbii ki. If. Count. Ya da ki, belə eləyə bilərsən əslində. Return. Return yazarsan. Yaz ora return. Tamam. Count. Ha. Böyükdürsə 2-dən. Yaz ora. Böyükdürsə 2-dən. Məndə Ternary operator var ya. Ternary operator. Onu yaz ora. ternari, yani Aha. tək sətirdə, Hansı? Tək sətirdə necə yazılırdı? Tək sətirdə bir dəqiqə. Aha, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. 2-dən böyüksə cavab nə qaytarmalıdır? Xeyr. Cavab console.log-dan cavab qaytara bilməzdi. Bu return biz demişik bura. 2-dən böyükdürsə, Həqiqətən. Deməli 2-dən böyükdürsə, 2-dən böyükdürsə, bax bir dəqiqə. Bu sadədir, mürəkkəbdir. Mürəkkəb. Deməli sadədir minin cavabı nə qaytmalıdır? Sadədir min cavabını qaytmalı false. Yazdı ora. Və dırnaqda niyə yazdım bu false? Və niyə mötərizdə yazsan? Heç mötəriziyə gərək var mı orada? False. Sonra Əks 2 aldın nöqtə. oğlum. True. Aha. True. Düzdür mü? Aha. İndi gəl bir dənə vəziyyət simulyasiya eləyək. Görək bu nə işə yarayır? Nə üçün? Nə nədir? İndi bir dənə buna 3 verək. 3. 3 bölünsün neçə birinci olacaq? Yo, 1. Sonra? 3 bölünsün 2, 3 bölünsün 3. 3 bölünsün 3. Bildin də bu haranın yoxlamasıdır. Bax, buranın yoxlamasıdır. Bax, bunundur. Başa düşdün? Aha. İndi sonra nə edir? Qiymətləri tapır. Nədir qiymət? Faizi nədir bunun? Bunun modu nədir? Deməli 0. Aha. Orada da count deyir 1. Count-la işin yoxdur, hələ ki bura gəl. Bu burada Aha. nədir? 1. Burada nədir? 0. 0. Sonra burada count nə oldu? Count oldu 1. Aha, burada nə oldu count? Orada da 1 qaldı. Hı-hı, burada 2. 2. Axırda nə olur? Axırda da 2. Axırda 2 olmur, axırda return işə düşür. Bax, axırda bu ha, işə. Ha, bura ha. Return işə düşür. 2 Aha. 2-dən böyükdürsə olur. Bəs o da false-dır. False olur. Niyə? Niyə Və biz ora false? Biz ora bərabərdir count böyükdür bərabərdir qoymamışıq axı. Onda deməli qoymalısan da onu. Ha, düzdür.
Aha. İndi yoxla görə hələ. Görə işləyir mi? Onda yeri aşağıda şey çağıraq, Niyə sadədir çağırırsan ki aşağıda? Sadədir mi burada çağırmayıbsan? Sənə görə də sadə edirlər verəcək o. Başa düşdün mü? Bir cavabı qayıdır. 121. Bir dəqiqə. Bir cavabı qayıdır. Səbəbinə baxaq. Gə bir dənə indi baxaq səbəbinə. Deməli, gəldik. A-nı göndərdik bura. Düzdür mü? Sonra dedik. Count böyük bərabərdirsə 2 false. Yo, false deyil ya. Bərabərliyi silməlisən oradan. Bərabərliyi siləl oradan. 2-dən böyük olarsa false. Əks halda true-dur da. Bu daha indi düz qaytardı. 2-dən böyük olarsa false olacaq. 2-yə bərabər olsa true-dur da. 2-yə bərabər olarsa o zaten sadədir da. Niyə ki? Değil. 2-yə Bravo. bərabər olarsa sadədir da. Bir dənə özü, bir də ki digəri. İndi gəl belə eləyək. Qalx yuxarı. Bir dənə burada çatmayan tərəf var. Qalx yuxarı. Proqramda çatmayan tərəf var. Yuxarı qalx, yuxarı. Bax, bu var ya. Bax, görürsən biri. Bir Aha. yoxlamağa ehtiyac var mı? Yoxsa yox. Yadında Xeyr. saxla. Sadə ədədlər 2-dən başlayır. 1-dən başlamır. Yəni burada for'u 1-dən başlatmaq lazım. 2-dən başlatmaq lazım. Başa düşdün mü? İndi Aydın da. baxaq. Böyle. İndi bax, 1 olmayacaq orada. Çünki nəyə görə? Sadə Onda ədədlər buranı da bir. hələ düzəltməliyəm. Yox, oranı niyə ki? Oranı niyə ki? Oranın ona nə dəxli var ki? Bu bölənlərinin sayıdır. Bu Aha. bölənlərinin sayıdır. Başa düşdün? Bu elə birdən başlayır, özünə qədər gedir. Bu nəyin sayıdır? Bu nəyin sayıdır? Deyə bilərsən? Bu opsi şeyində birdən 500-ə qədər olan Aha. sadə mürəkkəb ədədlərin sayında. Ya məsələnin Hayır. həllindən sonra. Bəs yaxşı, məsələnin həllində biz əgər let i'ni 2 götürəsiydiksə, bəs niyə orada bizə 1-500 verir? O Bizi şərti çaşdırmaq elə məhz. qoyubdur. O şərti qoyub ki, sən indi görəli onu anlayırsan, yoxsa yox. Aha. Sən hətta orada belə bir şey deyə bilərsən. Qoy ora bir, əslində o düz eləyib. Qoy ora bir, o bildim nəyi yoxlamaq üçün eləyib. Ged ora qoy bir. Aha. Sən burada yoxlamalısan ki, əgər i birdirsə, continue verib qayıtmalısan geriyə. O continue yoxlamaqdan ötürü verir bura. Yəni, bax, dövrün içinə girməmişdən qabaq. Yəni, bax, bura girməmişdən qabaq. Birinci yoxlamalısan. İ bərabərdirsə, idirsə burada. Continue verib dala qayıtmalısan ki, i'nin qiymətini artır. Başa düşdün mü? Necə edir Bax, get burada? bura deyirəm. Bax, get 118'e. Aha. Yaz ora if. If İ bərabərdirsə, nəyə? 1'e. i bərabərdirsə 1-ə. Aha. Continue. Yox, hele ihtiyac yoxdur. Continue yaz, ora geçsin. Ha, şey tək sətirdə kod. Tək satırda deyəndə ki, yani, o zaten bu tək satırda. Bloklardan çox istifadə eləmək. Öyrənəndə mən sizə bloklar öyrətmişəm, amma program yazanda çalış bir satırlıq, sonra Belə. çoxlu blok qoyub bezdirmə özünü. Oldu mu? Belə. Tamam. Bax belə, bəli. İndi də işlədi, gördün mü? Əslində belə olmalı. Başa düşdün mü? Aha. Aydındır. Məsələ burasındadır ki, bildin neyin nədir? İ'nin bir olduğunu gördüyü anda debug qoy bura bak şey. Debug qoy özün. Debug qoy. Özün gör. Nəticəni özün gör. Nə dedi? Harada dayandı? Burada düzdür mü? Next elə. Buranı diqqətdə saxla. Next elədikcə buranı diqqətdə saxla. Va, bu hissəni diqqətdə saxla. Next elədikcə. Kursor gör, ara keçdi. Gördün, ara keçdi. İ'nin Aha. qiymətini elədi bir. Sonra nə elədi? Şərti yoxladı. Bir dənə də next ver. Ver. Geldi hara? İfə. Düzdür mü? Bir dənə Aha. x ver. Bir. Diqqətin orada olsun. Bir. Addım addım get gör hələ proqram necə işləyir. Continue gördü. Düzdür mü? Sonra gör Aha. neyləyəcək. Bax hələ. Vur. Gördün mü neylədi? Qayıtdı. Continue verən kimi qalxdı yuxarı. Da aşağıya getmədi. Başa düşdün mü? Aha. Bildin ora continue niyə qoyduq biz? Ah, iğne artırdı. Bak burada görüyorum bak ben. Aha, tabii zaten görməlisən də. Zaten məqsədi, debugger'ın məqsədi odur. Bir de indi get. Bu defa gör ne olacak? Şartı yoxlayacak. Bak, şartı Aha. yoxlayacak. Get indi aşağı. Hoppa düştü aşağı. Düştü aşağı. Çünkü neye göre? Şartımız ödenmemişti. Ona göre. Aşağı düştü mü? Yine Aydın da. kayıttı. Yine Okey. iğne artırdı. İndi bak, burada böyle bir şey var. Bak, bu bloklar artıqdı. 500 defa gedecek onu. 500 defa eləmə. Elə play vur, qo dayansın. Bak, bu bloklar artıqdı burada. Bu blokları sil.
Tək sətirli kodsa o bloklara nə gərək var? Yadında saxla, çox blok əslində kodu iyrəncləşdirir. Bunu yadında saxla. Tək sətirli komandadırsa bu formada yazsan daha oxunaqlıdır. Görürsən mi? Bir de ki, tablardan istifadə elə. Buranı seç, bir tab qabağa vur. Yəni hər blok özündən sonra bir tab sonradan başlayır. Yəni bu Python sintaksinə bənzəsə də amma daha oxunaqlı kod olur. Bir tab, iki tab yox, bir tab. Hər kod bir tab içəridən başlayır. Nə nəyə aiddirsə onun oraya yox. O forun ona nə dəxli? Bax, bu blok bu forundur. Bu forun turşunda olmalıdır. Apar qoy yerinə. Bu if-i keçirdi içəri. Nə nəyə içəridə olduğunu bildirmək üçün bir tab qabağa sürüşdür. Bu səliqəli kod yazmaqdır. Başa düşdünmü? Sonra buradan bir dənə istəsən boşluq qoy, istəsən qoyma, indi o səndən asılı. Nə? Boşluqda enter. Ora yox, e? Hə, hə, bilim. İndi bax, növbəti məsələ. Bu alqoritm, optimal alqoritmdir mi səncə? Əslində bu alqoritm optimal alqoritm deyil. Debug-ı buradan komment al, görək niyə həlli tapır, düzdür. Amma optimal alqoritm deyil. Səbəbini indi deyəcəm sənə. Səbəbini deyəcəm. Tələsmə. Səbəbi bundan ibarətdir ki, ona görə optimal alqoritm deyil ki, bu alqoritm. Aha. İndi yazın. Bir dənə bura gəl. Debug-ı komment al. Yuxarıda bir dənə prosedur yaz. Yaz prosedur. Bura. Aysa, prosedur adlı bir dənə dəyişən yarat. Hə, dəyişən. Adı dəyişən. Görək bizim alqoritmimiz ümumiyyətlə neçə prosedura cavab qaytarır? Yəni neçə addıma cavab qaytarır? P də yaza bilərsən. Yəni o prosedur yazmağa elə ehtiyac deyil. Yəni P də yazmağa. Yəni addım sayını tapacağıq biz burada. Aha. Başa düşdün? 0. Başlanğıcda 0 prosedurdur da, düzdürmü? Aha. Düzdür. 0 prosedur. Əsas iş burada gedir, düzdürmü? Apar Aha. bunun içərisinə yaz prosedur P++. Apar baba bunun içərisinə yaz. Bunun içərisinə yox. O, bunun içərisinə yox. Hə, yaz elə ora. Yaz ora. Lazım olar yerini dəyişərik. Yaz orada. P++. P++. Okey. Hə, indi gəl ən axırda da, ən axırda da. Yəni, baba, bu if bitdi. Bu for bitdiyə burada. Bu for bitəndən sonra burada bir dənə P-ni ver ekranı. For bitdikdən sonra. Console.log. Console.log vermə də. Document.write ilə ver. Ki burayla qarışmasın da, bu tərəfdən burayla qarışmasın. Nəticəni gör. Hoppa. Neçə min prosedur? 25249. Okey. Yadında saxla. Bu proseduru yadında saxla. İndi alqoritmə kiçik bir dənə dəyişiklik eləyəcək. Kiçik bir dənə dəyişiklik. Bu alqoritmə nə prosedurdur? Mən... Bu bilsən nədir? Neçə addıma Aha. tapıb birdən 500-ə qədər olan Birdən 500-ə qədər sadə olan ədədləri. Sadə ədədləri neçə addıma tapıb deməkdir bu. Başa düşdün mü? Aha. Aydındır mı? İndi alqoritm arasındakı fərqi görəcəksən. Bunu bir yerə özündə bir yerə yaz. Bax, bunu bir yerə yaz özündə. Qo qalsın. 1249. Ya da heç elə eləmə, elə eləm. Bax, sadə dirmi sualı var. Bax, bunu al komentə. Bunu al komentə. Yo, aşağıya kopyala bunu. Bax, bunu kopyala aşağıya. Bunu? Aysan. Yox, birini al komentə. Birinə də denən sadədir mi? 2 qoy adına. Sadədir mi? 2. Bura. Aysan, 2. İndicə bu sadədir mi funksiyasını kopyala, aşağıda ikincisini yarat. Yəni, kopya yarat. Dəyişək həm köhnə qalsın, həm təzə qalsın. Başa düşdün? Bunu. O document write-ı da ayırdı oradan. Çox içsə yazıbsan. Bunu kopyalayayım deyiz. Təbii ki, də. Hoppa. Okey. Yuxarını alım komentə. Bunlar yuxarını al. Yo, ehtiyac yoxdur. İşlətməyibsənsə zaten o qalır. Bir dənə indi bu ikincini, bax bu ikinci. Bunu elə 2-də. Elədim. İndi bunun üzərində kiçik dəyişikliklər edək. Count-u hər dəfə artırdıqdan sonra yoxlayaq. Əgər count 2-dən böyükdürsə, yaz bax burada. Bir dənə də if qoy ora. Bura bir dənə də if qoy. Və yaz. If count 2-dən böyükdürsə, return false. Bir də tək sətirli kodlarda çalış şey vermə.
Yox, mənə çatmır. Olsa aşağıda vermişdi onu. Aşağıda veribsən, indi bir addım yaz sən onu oraya, bax bir dənə, gör sonra. Gör proqramın neçədə nə qalır, neçə addım, yəni neçə addım qabağa, neçə dəfə qabağa atırsan. Neynədin? Neçəyə düşdü? 34.594. 35 bin Aha. do neçə addım qabağa düşdü kodun? Deməli 125.349'dan İndi 34.594. bayaqkin indi böl burada Taşlıq kalkulyatorda bax gör neçə dəfə qabağa düşübsən. yox. Kalkulyatorda bir dənə böl də neçə dəfə qabağa düşdüyü tap. Baxıram. Elə Google'a yaz özü hesablayacaq. Aç Google'a. Google'a. Evet. Ha Ha, tamam. Google açıp. Tamam. Burada bir tane saklıyorum. Bir dakika. 125.349. Çıkak 34.594. Oyda 90.500. Bu bilsen ne demekti? Bir saniyeye baş veren prosedurlar senin verdiğin o kadar zaman fasiləsi ərzində belə deyək. İndi onu vur bir de bir saniye. Fərz eləyək ki, hər prosedurda bir saniye gecikmə var. Gör neçə dəfə proqramı qabağa atırsan. Bir milli saniye gecikmə belə. Yani o Aha. kadar belə deyək de. Aslında o çok büyük rəqəm aldın sən. Məncə orada neyse düzgün bölmədin. Ney? Bir dənə böl hələ burada. 120. Bir dənə təzə səhifə aç burada. Köhnə prosedur sayı nə idi? 125.349. Yaz 125.249 bölünsün təzə rəqəm. Böləcəkdi. Bölməli deyilik, bəs. Neçə dəfə qabağa düşdüyünü tapmaq lazımdır. Ben Bölmək lazım. çıkmıştım. 34 bin. Dəfə dedim axı. Addım demədim. Dəfə dedim. Addım desəydim çıxardın. Hə. Ya 3 tam Burada 10'da 6. plus vur. Ha 3 tam 10.6. İndi bana Yaşasın. 3 tam 10.6 bilsen ne demekti? Bu hele 500'e kadar olanlardadır. Ya indi onu ben 5000 eləsəm. 30 tam onu neçə eləyəcək. Başa düşdün Ha. mü? Ya en az 30 tam eləyəcək. Başa düşdün? Evet. Yani mesele burasındadır ki, algoritmleri optimallaştırmak lazımdır. Ha, ben burada neynədim diye bir tane sual verə bilərəm sana. Aha. Bunu aslında optimallaştırmanın en pik haddini mən sənə dedim. Bunu alabilirsen komenta, gel bunu biraz da optimal, gel adımı etap optimallaştırmaya çalış. Bunu al komenta ile bak şey. Ne? Bunu aha. 156'ını, 156'da yazdığımız kodu al komenta. Gel etap etap optimallaştıraq, özün görəsən. Mən bir məsələnin üstünde çox dayanıram ki, mənim məqsədim sənə birbaşa həlli demək deyil ya. Yəni, həlli Aha. demək olsaydı, onları da yazardı. İstəyirəm ətraflı izah eləyək. Bu problem deyil ki sənin üçün. Yok yok yok. Aha, tamam. Dostum bana çatmadı ne? İndi niye? İndi 160'da aha. diyeceğim. Tələsmə. İndi hələ ki da 160'a gəlməyə gələnə qədər zaten eğer yarı yolda şərtin pozulubsa neye ihtiyac var? İndi bak. Buradaki A ədədi var. Bak. Her hansı bir... Bunu yaz. A bölünsün 2. Bırak. Ay sağ. Yaz oraya. A bölünsün 2. Okey. İndi yoxla. Neçə addım gör qabağa düşdü. 650 650 harda 62.500 düzdü Aha mü? 62.500 Neçə aha. dəfə optim? Bir dənə oraya 2 yazmaqla neçədən optimallaşdırdın? Cavab dəyişmir va cavaba va cavab hələ də düz çıxır. Bax hələ cavaba. Yox cavabın hələ düz çıxması problemlidir. Niyə görə? İndi səbəbini deyəcəm sənə. Niyə görə cavabın düz çıxması problemlidir? Qalx yuxarı va bu hissə var ya. Va bu hissə. 2-ni çıxardıb 3-ü çıxardıb 4-ü çıxardıb burada səhv çıxardacaq yerlər də var. Va bu. Səbəb budur ki, Ha. count'u burada birden başlatmalısın. Count'u başlat birden. Səbəbini indi izah eləyəcəm. Niyə count'u birden başlattı? Gə birinci belə eləyək. İndi bax, cavab düz çıxacaq. Aha, indi Düz düzəltdi. çıxdı mı? Səbəb nədir? Gə mən sənə deyim. Heç bir ədəd özündən fərqli və yarısından böyük ədədə tam bölünmür. Bu nə deməkdir? Yəni 45, düzdür mü? Aha. Ya da ki 44 götürək ki. 44. 44 22'den böyük, özündən də kiçik. Bildin? Heç bir ədədə tam bölünə bilməz. Yadında saxla. Heç bir ədəd yarısından böyük ədədə tam bölünmür. Bunu yadında saxla həmişə. Başa düşdün mü bu nə deməkdir? Bunun Aha. nə demək olduğunun fərqindəsən sən?
Riyazi olarak. Yani Aha. heç bir ədəd yarısından böyük ədədə tam bölünmürsə. Mən gəlib burada 22-yə çatdıqdan sonra 23-ü yoxlamağa ehtiyac var. Xeyr. 24-ü yoxlamağa ehtiyac var. Xeyr. 25. Xeyr, xeyr, Ta ki xeyr. neçəyə qədər? 44-ə qədər. Düzdür mü? 44-ə qədər. Bəli. 44-ü də mən axıra qoymuram. 44-ün bölənin gətirib burada count-ı əlavə eləyirəm. Yəni zaten bilirəm ki özünə bölünəcəkdir bu. Düzdür mü? Aha. Düzdür? Həmən bu dəfə Bəli. də count sıfırdan yox, birdən başladıram. Deyirəm ki axırdakı yadımda. Başa düşdün? Aydındır mı? Bəli. Neçə dəfə azaltdım? Neçə dəfə artırdım? 2 dəfə qabağa İki düşdüm də dəfə, sürətlə. aha. Düzdür mü? 2 dəfə Aha. demək bu da ki 62 min prosedur qabağa düşmək deməkdir. Yəni az nəticə deyil ya bu. 62 min addım qabaq deməkdir. Yəni sənin tutaq ki 2 dənə məsələn varsa, 62 min dənə prosedur qabağa düşməyin hər prosedura əgər 1 milli saniyə getsəydə 62 min saniyə deməkdir bu. Bu da 1 62 saniyə 1 dəqiqəyə ekvivalent olandır. Çünki nəyə görə? Hər milli saniyə nə qədərdir? Hər 1000 milli saniyə 1 saniyə deməkdir, düzdür mü? Aha. Bunun yanından 3 dənə sıfır sildi, qaldı 62, düzdür? 62 saniyə neçə dəqiqə deməkdir? 1 dəqiqə demək deyil. Sən Aha. proqramı hal-hazırda 1 dəqiqə qabağa atdın. Başa düşdün mü? Aydındır? Bildin nə oldu burada? Fərqinə vardın burada nə oldu? Sən necə 1 dəqiqə qabağa atdın, işləməsin 1 dəqiqə sürətləndirdin, bilirsən nə deməkdir burada? Yəni bu o deməkdir ki, sənin proqramın əvvəl 5 dəqiqəyə cavab qaytarırdısa, artıq 1 dəqiqəyə cavab qaytarır. 4 dəqiqəyə cavab qaytarır. Əvvəl 2 dəqiqəyə cavab qaytarırdısa, daha doğrusu 4 İndi dəqiqəyə bir yox, de... əvvəl 4 dəqiqəyə cavab qaytarırdısa, indi 2 dəqiqəyə cavab qaytarır. Başa düşdünmü? Bəli. Əvvəl sənin proqramın 10 dəqiqəyə cavab qaytarırdısa, artıq qaytarır sənin proqramın 5 5 dəqiqəyə dəqiqə. cavab. Sənin proqramın 2 günə cavab qaytarırdısa, artıq qaytarır neçə günə cavab? 1 Bu gün. günə. Bu Bu az günə, nəticə aha. deyil ya. Yəni bu sənin bu milli saniyələr burada rol oynayır, amma bu balaca nəticə deyil. Bizim yazdığımız bu kod. Aydındır? Başa düşdün mü? Tamam. İndi onun üstünə, indi o dediyimizin üstünə bir də bax bu nə əlavə eləsək? Əlavə elə bunu. Komentdən çıxar. Gör bu dəfə neçə dəfə artıracaq. Bir də bunu əlavə eləsək. Əlavə elə. O, 12 şey min. sağ ol. 12 min. Bayaqları neçəyə düşmüşdü? 32 min, düzdür mü? 32 min, Tək aha. olanda 32 minə düşmüşdü. Gör nəticə dəyişibmi? 3 qat optimal alqoritm yazdıq biz. Bilsən bu nə deməkdir? İndi bunu izah. Buranı başa düşdün də biz niyə bunu yarıya qədər yazdıq? Başa düşdün? Aha. Başa düşdün də düzdür mü buranı? Aha. İndi gəl bura nə deməkdir? Bu nə deməkdir? Bu o deməkdir ki, mən count-ı hər dəfə artırıram. 6 dədədim. Fərz eləyək ki, ədədim 6-dır. Düzdür mü? Aha. 6 eləmək bunu 18 eləyək. 18-in yarısı 9-dur. Yəni dedim ki, 1-dən 9-a qədər ədədlərə böləcəksən. Düzdür mü? Deməli 1 2 3 4 5 6 18 eləməyə 12 eləyək ki, ekranda da yaza biləcək də. Yarısı da 6-dır. 1-dən 6-ya qədər Aha. olan ədədlərə böləcəksən dedim. Düzdür mü? Düzdür. Aha. Problem yoxdur ki bura qədər. Xeyr. Neçədir bura? 12, düzdür mü? İndi bura ulduz yazıram da bil ki ulduzlar 12-dir, düzdür mü? Düzdür. İndi gəl deyək. 12-ni 1-ə böləndə nəticə nədir? 0. 0-da. Mod 0-da, düzdür mü? Mod 0-dır, count oldu nə? 1. 1 niyə oldu ki? Count neçədən başlamışdı? Ayo 1 idi. Hə, indi oldu 2. 2, düzdür mü? Düzdür. İndi Aha. gəldik növbəti. 12-ni bax, 2 oldu, düzdür mü? 2 Aha. oldu, sonra yoxladım. Count 2-dən böyüdür mü? Xeyr də, böyük deyil ki. Düzdür mü? Böyük Hələ deyil, ki xeyr. 2-dir. Düzdür. Aha. İndi bax, Aha. gəldim nə qayıtdım bura. Düzdür mü? 12-ni böldüm 2-yə. Nəticə nədir? Modu nə çıxır? 0. 0. Count neçə oldu? Yenə 2-də qalır. Niyə 2 oldu ki? Count Gəl. 0-dir axı. Bax, nə demişəm bura? A-nı i-yə böləndə qalıq 0-dırsa nə ilə? A-nı i-yə return false qayıt. Return false-a hələ gəlməmişik. Buradayıq hələ biz. Buradayıq hələ. I count plus plus da. Count neçə oldu? Yəni
bir beraberlik bir üstə gəl sıfırda. Niyə bir E, üstə yaz e sıfır oldu count ki? e count beraber değil. Təzədən. Stoy, bak, təzədən. Aha. Sən qarışdırdın. Bak, 12'dir. Aha. 12'nin yarısı neçədir? 6. 6. 6'ya qədər böləcəm. 12, 12, 12 yazıram. Bak, 12, 12, 12. Neçədən oldu? 1, 2, 3, 6 4, tane. 5, 6. 6, 6, 6, 6, bir dənə də 6, bir dənə də 6. Düzdür mü? Aha. Üzr istəyirəm. 1, 2, 3, 3, 4, 4, 5, 5, 6. 6. Düzdür mü? Aha. 12'nin 1'e modu. Neçə elədi? 0. 0. Count'un qiyməti nə oldu? Count'un kıymeti oldu. Bir Bak, dakika. 1. 12'nin 1'e Yo yo yo. modu. Den Baba, den den. stoy. Bak bura bak. 12'nin 1'e modu. Dedim ki, 0 olarsa count'u bir vahid artır demektir. Count'u bir vahid artırdı. Count'un qiyməti nə oldu? Count'un kıymeti 1, 1'di. 2. 2, düzdür mü? Çünkü 149'da count'u 1 təyin eləmiş. Ha. Okey, başa Aha. düşdün. Sonra dedim, Aha. gəldim dedim, bu şərti yoxla. Bu şərt nədir? Count'un qiyməti 2'dən böyük olarsa, return false ver. Düzdür mü? Aha. Düzdür, belə demişəm də, düzdür mü? İndi mən Aha. də burada count'un qiymətin 1'dən böyük eləm, 2'dən böyüdür mü? Xeyr. Xeyr. Deməli, keçdik növbəti əməliyyat. 12'ni bu dəfə nəyə bölməlidir? İkiye. Cavab neçə oldu? Sıfır. 0. Count'un təzə qiyməti nə oldu? O da çıktı. Niye 2 oldu Yok 2? yok Baba yok. ayakları 2 idi. Da burada indi. Ha. Bak 0. Moddan 0 aldın. Düzdü mü? Aha. Modda aldın 0. Ha Count'un 2 axırıncı şey qiyməti 2 3 idi. Bir dakika. 3 Count'un yo, bir dakika. Bak əzbərə getmə. Count'un axırıncı qiyməti 2 idi. Düzdü mü? Aha. İndi mən də gəldim. İ'ni 1 vahid də artı. İ'yə 1 də böldüm anı. Yenə də Aha. modda 0 aldım. Count'un təzə qiyməti nə olmalıdır? Şərtim ödəndi də count'un 1 vahid artırmalı deyil, hə? Aha 2 3 gel 1 Neçə oldu? 3 3. Sonra geldim bu şərti yoxladım. Şərtim ödəndi mi? 12 3'e 0 bəli. Nə şərt ödəndi? De görüm hələ 12'ni hansı? bölürəm 3'e. Hansı Ha, 12'ni? Hansı 12'dən ay bu söhbət tərəfdə 156 if count 3 əgər 2'den böyükdürsə onda return false qayıtmır, true qayıdır. gəlir? Aha. Necə return false qayıtmır? Başa düşmədim. Bax, count 2'dən böyüdürsə, bax, Böyükdür düzdüm de mü? fakt. Şərt turudur, düzdüm mü? Şərt Bəli. turudur, düzdüm mü? Return Aha. nə qayıdır? False. False qayıdır. Daha digərlərinə 3 bunu yoxlamır, bunu yoxlamır, bunu yoxlamır, bunu yoxlamır. Gördün neçə prosedur? Bu dənə bunu buraya yazmaqla nə qazandı? Artı bizim bölənlərimin sayı əgər yarı yolda olsa belə 2-ni keçibsə, mən deyirəm ki, artıq bu mürəkkəbdir. Yəni mən 6 12-nin 12 ədədini 3'e 2'ye kadar bölürüm. Zaten görürüm ki bu 1'e bölündü. 2'ye de bölündü. Bir de 12'ye bölünecek. Ben bunu 3'e, 4'e, 5'e, 6'ya bölmeme ihtiyacı var mı? Hayır. Niye yoktu? Çünkü zaten bunun bölenlerinin sayı artık 2'ni geçti de. Düzdü mü? Başa düştün. Bildim. Bildin bunu niye verdiği biz? Aha. Bunu Ya ona bize göre verdik ki eğer 3 2'ni geçipse daha diğerlerini yoklama. Yani artık ameliyat yapar. Mən eğilirsen artık ameliyat yapar. Başa düştün mü? bildim bildim. Bu Sattı. yazma şartımız budur. Biz de burada üce gör neçə dəfə. Neçə dəfəydi? 10 dəfə düzdü mü? Neçə prosedur qabağa düşdük? Bayaqçı prosedur neçə idi? 100 neçə idi? Deməli, bayaqki proses 125.249'dan İndi ha. 125.249'dan çıxsam bu ədədi 110.000 en azından qabaqdasan da düzdür mü? Bəli. 110.000. 110.000 prosedur. Bax, 110.000 prosedur. İndi bunu bir dənə hesablayaq. Hər prosedur 1 millisaniyə alsaydı, hər prosedur 1 millisaniyə alsaydı, yerdə qalırdı 110. 110'da 2 dəqiqə deməkdir. 110 saniye 2 dakika demektir. Başa düştün mü? 2 dakika qabağa düşmesi demektir. Yani bu ne demektir? Bu senin programın aslında 10 dəfə qabağa düşmesi demektir. Yani evvel 10 gün işleyen program bir güne cevap kaytarır demektir. Başa düştün mü?
Bu indi 500'de belə de. İndi bunu sen bir tane 1000 elə, 5000 elə. Bir tane bunu 5000 elə gör nə fantastik rəqam alırsan. Bunu bir tane 5000 elə. Birinci bunu al komentə, sonra bunu çıxart komentdən. Gör birinci neçə prosedura bitir. Oha. İndi bunu yazıram bura. Bak 12, 50, düzdü mü? Aha. 2, 4, 4, 9, 9, 9. 9. Düzdü mü? Aha. Düzdü. İndi bunu al komentə digərini aktiv edin. Okey. Neçə aldın? O 1 5, milyonda. Aha. 3, 1, 5, 9, neçə? 7. 7. Değil mi? Gör neçə Aha. dəfə qabağa düşüb. Sən En nə? azı 400.000. İndi bu az mı rəqəmdir mi? Yo, 400.000 neymiş ki? 500 500.000. mindən çoxdur orada. Az Ha. rəqəmdir mi? Xeyr. Az Xeyr. rəqəm deyil. Bu bilsən nə deməkdir? Bu 500'e qədərdir. İndi bunu sən bir dənə də bunun yanına bir dənə də sıfır atsan. Çünkü Bir onu dənə 50 min sual verə eləsən. bilərəm. Bu burada artıq deyil mi? Nə artıqdır? Xeyr. Orada niyə artıq olsun ki? Bəlkə mürəkkəb ədəddir. Mürəkkəb ədəd olduğunu tapmaq üçündür bu. Bu isə bu sadə ədəd olduğunu tapmaq üçündür. Bu isə Aha. mürəkkəb ədəd olduğunu tapmaq üçündür. Başa düşdün mü? Ola bilər ki bu heç vaxtı count keçməsin. Necə ola bilər? Gə deyək sənə. 5 olar. Aha. Bildin necə? 5 Aha. olar. 5 eləmir. 7 olar. 7'nin yarısı 3,5'dir. Düzdü mü? Aha. 1'e böler, 2'ye böler, 3'e böler. Düzdü mü? Düzdü Oho. de. Aha. Düzdü. 1'e bölende tamam bu. 2'ye bölende, 3'e bölende. Hiç buranı görmez bu. Başa düştün mü? Buranı görmez suje buradan cevap kayıtmalıdır bize. Başa düştün? Buradan 100% cevap kaydırır. Bu ise istisna hallarda cevap kaytarır. Yani eğer ortada yani yarı yolda ölçü daşarsa, count'un sayı daşarsa bu bize uje falsı verir. Eğer yok, axıra kadar ölçü daşmazsa uje bize neticeni bu qaytarır. Başa düştün? Bilmiyorum. Aydın değil mi? Ben bir 10 dakika strateji hesabı ver Tamam. size. Ola. Tamam. Değil. Sayı. Girilen iki sayı ve arasındaki değerleri ekrana yazdıran programı yazın. Aha, buyur. Bu ne istir? Meseleni anladın. Demek iki tane say olacak, iki tane rəqəm olacak. Misal 2 ve 4. 2 ve 4 arasındaki rəqəmləri istedim. Mesela 2 ile 4'ün arasında rəqəm hansıdır? 3. Bəli, ədədləri deyək işte. Davam Hədə et. Onda ədədlər. yaz. Yaz. Yaza bilərsən yoxsa keçək. Bir dənə çalışım bir dənə demə var. Misal üçün birinci rəqəm olacaq. Onda M1 düzdür. Aha. NM koy da. Neyini sanki? NM. Nətər? NM. NM. Ha, N. Bərabərdir. Parsint yazaq da yine. Tabii ki. Aha. Prompt. Prompt. Yazım indi. Birinci ədəd. O niye eləsən? Ctrl N elə düşsün aşağıya. Shift Alt elə. Bildin Evet. necə? Ay sağ. Şu da tez bazar düzəliş elə. Öyrəş belə. Qısa yolları öyrəş. Bu da ikinci ədəd. Düzdür mü? Aha. Arasındaki değerleri ekrana yazır. For dövr atırıq yoxsa? Tabii ki de arasındaki değerleri yazmak için ne inemezsen for. Aha, let i bərabərdir. I bərabərdir. Aha, deməli 0. Niye Düzdür. sıfır? Aha, Bak ben aha. diyorum ki n ve n arası m arasındaki ədəd. N'i verdim 10. Bunu da Aha. verdim 20. Neçeyle Aha. neçeye vermelidir? Ondan 20'ye kadar olanları vermelidir değil mi? Düzdü Aha. mü? Aha. Düz değil. Ha. Niye ben sıfırdan başladırsan? Demek neden başlamalıdır bu? En bu da M'di. Neden başlamalıdır? N'den başlamalıdır da. El olmalı değil ki. Yok. Let i beraberdi en. Düzdür mü? Aha. Bəli. Devam edelim. i D. Şart vermeliyiz burada. Neçəyə qədər Ara. getməlidir? Bir dəqiqə. Neçəyə qədər getməlidir? M'e kadar. No, nə yazmalısan deməli ora? İ kiçikdirsə Tabii ki de. Sonra ne olur?
I++. C++ niyə yazsan ki? Biz ne yazalım? Bax, məsələni sən anlamamısan, nə hələ? Məsələ nə Aha. istəyir səndən? Məsələni mənə izah elə. Deməli iki rəqəmin arasındakı İki rəqəm yox. Rəqəm 1-dən 9-a qədərdir. iki ədədin arasındakı 0-dan 9-a qədər daha doğrusu. aha, iki ədədin arasındakı yəni Aha. misal o ədədləri istəyir də bizdən. Məsəl üçün, simülyasiya elə hələ. İki Misal dənə də. misal Aha. o 10 var, bir de 20 var. Ondan 20'nin arasındakı ədədlər 11, Aha. 12, 13, 14, 15, İndi 16, 17, burada 18. bax. Yazdın, i'ni bərabər elədin n-lə. Düzdür mü? Birinci Aha. ədədimiz n-dir. İ'ni kiçik Aha. elədin m-ə. Düzdür mü? Aha. Düzdür. Aha. I++. Bura nə yazmalısan indi? Bax, bir dəqiqə. Burada i'nin qiyməti hər dəfə nəyə bərabər olacaq? Bir dənə denə. Enene daxil elədi yox ona. Bax, n bərabərdir 10. Onda N inin qiyməti olur bərabərdir ya. 20. Aha. İndi i'ni bir dənə mənə izah elə. Bax, i'nin qiyməti nə olacaq? Hal-hazırda inin eni 10 elədiysə inin qiyməti olacaq 10. Sonra Düzdür mü? nə Sonra olacaq? gəlir yoxluyuruq. M də 20 daxil eləməmiş mi? Aha. Düzdür mü? Gəlir yoxluyuruq. İ 10 20'den küçüktür, bəli küçüktür. Sonra gelir yine I++, elir 11, düzdü mü? Aha. Artır 1, 1. Aha. Sonra oradaki rəqəmləri. Onda konsol.log Şurada kurtardı. .log i. Aha, ver el ekrana. Dəqiqə. Beş. Ha, buraya yazdım. Neydi? 5 bir de 9 5 6 7 8 ha indi maraqlısı nədir? Nerede maraqlı? Maraqlısı odur ki bura biz bərabər də qoyub yoxlayaq bir dənə 5 ayda yine hara yazdım ben 5 9 ha indi düşdü 5 6 7 8 9 Düz işləyir, düzdür mü? bəli. Amma RAM'da bir dənə artıq yer istifadə edibsən, bax bunu. İndi sən bunu bir dənə kopyala aşağıya, yuxarıdakını al komenti, aşağıdakı mən deyən kimi yaz. Bunu kopyalayayım təmiz. Ay sağ ol. Yuxarıdakını al komenti. İndi bir dənə bura i bərabərdir n niyə yazırsan? Elə birbaşa leti də sil, i'ni də sil. Bax, bu hissəni bütöv sil. Ay sağ ol. İndi i'ləri də əvəz elə n-lə. N-i demədim axı sil. N-i niyə sildin ki? En. Aha, i'ləri də əvəz elə n-lə. Oy, səhvdir. Niyə? Çünki burada en yazmamış. Ona görə. İşləyir mi? Bəli. Başa düşdün nə edək? Dedim bu dəfə i bərabər eləmədi. Elə 10 daxil eləməmişəm. Başda 10-dan artıra get. Neçə elədisə ver ekrana. Düzdür mü? Başa düşdün nə Bəli. edək? Aha. İndi tamam. Proqram işləyir mi? Bəli. Məncə işləmir. Refresh elə. Bu dəfə yaz 15-5. Ha, tərsinə. Hı. Biz nə demişdik? Algoritm bütün eyni tipli məsələlər üçün qloballıq şərti nədir? Eyni tipli məsələlər üçün cavab qaytarmalıdır. Düzdür mü? Düzgün Bəli. cavab qaytarmalıdır. Düzdür? Mən əgər 15-5 vermişəmsə 15-dən 5-ə qədər saymalıyıq. Da yəni 14, 13, Tərsinə. 12. Aha. Aha. Deməli nə etmək lazımdır? Else. Else deyilən bir şey yoxdur axı burada. Birinci Yo. yoxlamalıyıq. N böyükdürsə, N kiçikdirsə M-dən bu. Birinci bura bir dənə if yazmalıyıq. Yaz bura. If yaz. Aha. If N. Hı. böyükdürsə M'den. Birinci kiçikdir yoxla da. Aşağıdan yuxarıya saymış axı. Düzdür mü? Aha. Kiçikdirsə M'den bu. Yəni N'in Asıl. qiyməti yəni yox bu daha bu forun içi. Ha, forun için atırsan oraya.
Başa düşdün neynədim? Dedim əgər Aha. birinci yazdığın ikinci yazdığından kiçikdirsə, bu cür elə. Birinci yazdığından başla, ikinci yazdığına qədər get. Başa düşdün? Else halda, else halda neynəməlisən? Birinci yazdığın ikinci yazdığından böyük olduğunu yoxlamalısan. Düzdürmü? Onda bunu Yox. atırsan. Aha. As at ora, ha. At Bunu ora. atırsan prosta burada şeyi değişirsen. Neyi dəyişirsən? Bunu belirirsen. Aysa, en böyük bərabərdirin. Başka nəyi dəyişirsən? Minus minus. Bəli. Demek 15 yine getiriyorum. 15 bu da 5. Aha. Gördün mü? Aydın Bəli. da. Bəli. Tamam. Bu da belə. Yani istesen bu cür de yazabilirsin. Başa düştün. Aslında bu cür Bəli. olması daha yaxşı olardı. Okey. Bir tane de yazıq. Ben nehir ediyorum sonra 40'dan 4'e kadar azaldarak bu sayıların arasındaki çift tam sayıların yani ki çift deyəndə yani şeydir cüt. Cüt tam ədədlərin toplamını bulub ekrana yazdıran proqram yazın. 40'dan Aha. 40'dan verif donsdur. Deməli 40'dan 4'e kadar azaldırıq işte. Neynəməlisən? Deməli Azaldırıq. neynəməl? Bəli. For qururuq bir dənə. For qururuq. Let let i bərabərdirsə 40. Bəli. Aha. İ deməli. Deməli. Belə Bəli. bərabər niyə qoymuruq? Bərabər qoyanda 4'ü de sayacak, koymayanda saymayacak. Seçimi sən edirsən. Aha. Qədər deyibsə adətən 4'ü saymır. Belə olacaq. Qədər deyəndə 4'ü saymırıq. Yəni qədər deyəndə axırıncı ədəd daxil olmur. Belə olacaq. Təbii ki, belə olmalı Minus deyil minus ki. olmalı da. Çünki Təbii, azaldırıq. bəli, doğrudur. Aha. Ne deyir? Bu sayıların Arasındakı aha. cüt tam sayıların toplamını bulup ekrana yazın. Birinci Onda bir de onda bir if. dənə daha sağ ol. Aha. Bir de if atırsan, düzdür Bəli. mü? Arasındaki cüt. Onda demen ne var? Sen i Aha. modulu 2 bərabərdirsə sıfıra. Aysa, bu deməli cütdür, düzdür mü? Bunları Bu demen. cəmləməlisən. Cəmləmək üçün də Ne neynəməlisən? var? Yo, bir dakika. Demeli. Demeli iyinin bir dakika buraya kadar geldi. İndi burada bir tane analiz edeyim ondan sonra. Reski Tamam. geldi ona göre. Demeli. Bak yukarıda i 40'dı düzdü mü tak ki. Aha. Hela i 40'dı. I'den minusladı. Bak burada cevap 40'dı. Düzdü. Geldi burada yokladı. Düzdü. I böğüttü mü 4'ten? Oldu. Sonra keçir bura yoksa keçir bura. Ora niyə keçsin ki? Debug Sonra qoy özün gör. Gör ara keçir. Debug onun üçün də bəs. Onu mən əslində demişəm əzbərləyib sən. Ona görə next. Özün gör. Necə tapacağını gör. Aha, Denədim 40. ora. Sonra. Aha, ora. Sonra. Geldi, aha. Gördün mü? Bir daha vur. Qayıt düz arxaya. Aha. Gördün? Arxaya yox. Artırdı. Sonra bir dənə vur. Bir dənə vur. Şərti yoxladı. Gördün? Aha, bildim. Başa düşdün mü? Tak, deməli. Geldik bura. Ne deyir? Toplamını bulup şey. Onda iyini şey dedik de deməli. Ne deyir? Tam sayıların toplamını bulup yazın. Toplamını bulup bilirsen nedir? Yani der ki tam ədədləri tap. Der ki Hı. ikiye bölünen cüt ədədləri tap. Sonra hemen o cüt ədədləri cəmlə ver ekrana. Bela. Onu verebilmezsin axı, yanlışdır. Bir dakika. İ ədədi var. Bir dakika, tələsmə. İ ədədi 40 cütdür mü, cüt deyil mi? Sütü. Bu bilsən səndən nə istəyir? 40 cütdür, cüt deyil. Cüttü.
Cütdür. Sonra ikinci 39. 39. Cütdür. 38. Cütdür. Uca olmalıdı 40 plus 38. Başa düşdün? Başa düşdün mü? Sonra 37, sonra 36, sonra 35, sonra 34. Bildin mi? Aydın da. Ondan ötür konsol nokta log. Konsol nokta logdan qabaq birinci cəmləməlisən. Cəmləmək üçün yuxarıda bir dənə S götürürsən. Bəs qalx yuxarı, bəs biz yuxarıda keçdi yax onu. Qalx yuxarı. Burada. Yuxarı hissəyə. Yo, bayaq yazdığımız algoritmə qalx. Qalx yuxarı. Bunu yazmışıq biz bayaq yuxarı. Sən yadından çıxar. Bildim, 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 bildim. Burada bir dənə vardı. SD ha. S var, S bərabər 0. Gördün mü? İndi eyni qaydanı bura tətbiq edirsən. Düş aşağı. Debug'ı da götür orada. Bunun için ne təyin edirsən? Forun içində? Forun içində mi? Yoxsa nə deyir? Sənə şart qoyub. Cüt ədədləri cəmləyən. Cüt ədəd hansıdır? Cüt ədəd burada olanlardır da. Düzdür mü? Demə sən bunu hara yazmalısın? Burada yazmıram. Var S bərabərdir 0. Evet. Onu başlanğıc üçün orada yazdın. Okey. İndi cüt ədədi cəmləmək üçün hara yazmalısın? Deyə bura. S plus bərabərdir. İ. Aha. Hı? Tabii ki. Bir dəqiqə. Bu niyə ekrana çıxmadı? İndi bir dənə bir şey deyim sənə. Aha. Burada iyini səndən nəyi istəyir? Ben məsələnin bir dənə məsələyə bax. Məsələ səndən nəyi istəyir? Deyir, 40'dan 4'e kadar olan 4'e kadar azaltarak bu ədədlərin arasındaki çift tam ədədlərin toplamını bulup ekrana yazacağım program yazdım. İ'ye nə ehtiyac var burada? İ nədir? İ cüt ədədlərdir. Səndən istəyisi istəyir. Cüt ədədlərin cəmi. Deməli bu əməliyyat bitəndən sonra S-i verməli səndə. Cəm S-dir. Bura. Yoba bir dəqiqə özün başa düş, qoy gör ara qoymalısın. Özün deməli, başa düş. Ha, səndən nəyi istəyir? Ba birinci səndən nəyi istədiyin anla. Nə istəyir səndən? Məndən cüt ədədləri, birinci cüt ədədləri tap. Tapdıq. Düzdürmü? 190'da şərt vermişik, tapmışıq. Düzdürmü? Sonra gəlir 191. 191-də nə deyir? S plus bərabərdir i. Düzdür. Misal üçün birinci nə olur? 40. 40 bərabərdir. Elə bir S bərabərdir. 40 plus 0. Düzdür. Eləyir 40. Sonra dalıncı S olduqca 40. Sonra ondan sonra gəlir 38. İndi 39'u keçirəm də o heç. Ondan sonra gəlir 38. Onun üstünə o. Sonra da S verməliyik. Console.log S. Bu qədər sadədir. Yaddaşa ver. Gedir. Ha, gedir. Söndür onu təzədən saxlı. Söndür onu təzədən işə sal. Sonsuz dövrə girib. Gör harda xəta var. Nədir xəta? Niyə xan sonsuz dövrə girib? Bax, onu anlamağa çalış. İşləyir mi? 414. Bəli. Aha. İndi ora bir dənə prosedurları qoyaq, görək neçə prosedura yazmışıq. Bunu necə optimallaşdıra bilərik, sonra yekunlaşdıraq. Prosedurları aha qoyuruq. Bir dənə yuxarıya prosedur... Aha, bən. Debugger. Debugger yox, prosedurları tapacaq. Bir dənə prosedur yazırsan, P yazırsan, sonra P-ni də hər dəfə forun içində cəmləyirsən. Yəni, var P bərabərdir. Başlanğıcda neçə prosedur olur? Bən. Yox. Sıfır prosedur. Da hələ heç nə icra olunmayıb. Prosedur bilirsən aha nədir? Addımlar. Hələ heç, hələ heç nə icra olunmayıb. Heç nə icra olunmayıbsa bu nə deməkdir? Keçin sıfırdır. Aysa. Hər dəfə forun içərisində P++ yaz. Console.s ilə P-ni də ver ekran. Bura. Deməli. Bura yazsan. P++. Düzdür mü? Deməli. Console.log. Console.log'u orada vermirsən axı bitdikdən sonra, əməliyyat bitdikdən sonra va burada verirsən. Burada yoxsa bundan əvvəl sonra fərqi nədir ki onun? Sən proseduru görmək istəsən, özün üçün qoyduğun bir əməliyyatdır. Onun nə fərqi var ki hara qoyursan?
Yazdın mı? Ben... Bu debugger chat buradan play'e vur debugger chat. Debugger kesip uji. Ama ne iş demedim ben baksana. Kesmiyor bak. Sen düzgün yazmıyorsan kesmiyor debugger. Bir de. Ahmet Afrasya'dır. 36 yaz. 36. Değil mi? İndi burada gel böyle bir şey yaz. Biz bilirik ki cüt ədədlər yalnız 2-2 zaten artacak da. Düz değil mi? 40 da bilirəm cüttü. Yo. Bundan sonraki cüt ədəd hara gedib düşür? Hara düşür? 40'dan sonraki 38. 38. 38'dan sonra hara düşür? 36'ya. 2-2 azalır da. Mən bunu niye 1-1 azaldıram? Yazaram bura minus bərabərdir 2. On sekiz prosedür. Gördün? Bayağı neçə idi? Bayağı 36. İki defasına düştü. İki dəfə düşmədi. Aslında çox düşdü. Niyə bir çox düşdü bilsən? Aslında bir dənə əməliyyat burada icra olunur. Bir dənə əməliyyat burada icra olunur. Burada bir dənə P plus plus qoy. Bura. Aysa. Qoydun. Neçədə yine ne oldu? 36. Yen 36 olmadı da bunu buradan plus minus minus elə. Minus minus. Neçə? 54. İndi bak bu foru buradan kopyala yapıştır aşağıya. Buranı al komenti aşağıda tezden optimal algoritmi yazaq. Bu da. Yuxarını al komenti aşağıdan optimal algoritmi yazaq. Tamam. İndi gəl elə elə. Buraya yaz plus bərabərdir 2. Artıq mən bildim ki cüt ədədlərə düşdüm, düzdür mü? Onda deməli buranı yoxlamağa ehtiyac yoxdur. Çünki mütləq 4 cüt ədədə düşmüşəm, düzdür? Buranı yoxlamağa ehtiyac yoxdur. Buranı deməli silirsən, komenti alırsan buranı. Bir dənə bura qoyursan ki S plus i. S plus bərabərdir i. Çünki nəyə görə həmişə zaten cüt ədədə düşürəm, değil mi? Düzdür. Bayaq neçə idi? İndi sizə göstərməyiz. İndi göstərmir deyəndə nəyisə səhv yazıbsan da ona görə göstərmir. Nəyə səhv yazıbsan gəl görək. S var, P var. P plus bərabərdir 2 yazıbsan. Düşərmi o? Həmişə turudur da o. Aha. Virus bərabərdir mi 2 olmalıdır orada? İ plus plus. İ minus bərabərdir 2. 2-2 azaltmalısan. 40'dan 38'ə düşmək üçün necə azaltmalısan? 2-2 azaltmalı deyilsən. Bildim, bildim. Bayaq neçə idi? 18 düzdür mü? Bayaqları neçə idi? Bayaqları 54. 54 36, deyildi. Biraz çox 36. Olmalı idi bayaqlar. Yo, İndi bayaq aşağıdakını 54 al, aşağıdakını al komenti, yuxarıdakını elə çıxart komentdən. Buranı. Təbii ki də. Yuxarıdakını çıxart komentdən. 54 idi. Bərbər 54 idi. 54. 54. 18'e salıb. 54'dən 18'e salıb prosedür sayın. Görsən də bir optimizasiya eləyik. Belə. Deməli, bu da bizim algoritmik məsələlər. Görsən 5 tane algoritmik məsələ eləyirsən, amma o qədər bir şey öyrənirsən. İndi evdə neynisən? Evdə bunun davamı işdə, nə qədər işləyə bildin? Və yaxud da digər məsələlərdən, bəli. Digər məsələlərdən nəsə işləyə bilsən, olardın işlə. Gələn dərsdən qaldığımız yerdən davam eləyək. Oldu mu? Yaxşı.